Kiçik və orta biznesin inkişafı agentliyi yanında İctimai Şuranın təşkilatçılığı Daxili İşlər Nazirliyi və Yerüstü Nəqliyyat Agentliyinin dəstəyi ilə yaşıl nəqliyyat biznesi imkanlar və perspektivlər mövzusunda ictimai müzakirə keçirilib. Tədbirdə KOBİAnın İdarə Heyətinin sədri Orxan Məmmədov, Daxili İşlər Nazirinin müavini Oqtay Kərimov və Aynanın İdarə Heyətinin sədri Anar Rızayev çıxış edib. Nəqliyyat sahəsində yaşıl texnologiyaların tətbiqi, bu sayədə çağırışlar, yaşıl nəqliyyat vasitələrinin fəaliyyəti və infrastruktur təminatına dair fikir mübadiləsi aparılıb, sahibkarların təklifləri dinlənilib. Ekoloji təmiz elektrik və hibrid mühərrikli avtomobillərdən istifadəyə maraq artıb. Bu barədə məlumat verən Daxili İşlər Nazirinin müavini Oqtay Kərimovun sözlərinə görə hazırda Azərbaycanda dövlət qeydiyyatına alınan 6974 elektrik mühərrikli, 83351 hibrid mühərrikli avtomobil var. Təkcə Bakı şəhərində elektrik və hibrid mühərrikli avtomobillərin sayı ümumilikdə 63 mini ötüb. Ölkə arasında dövlət qeydiyyatında olan bu növ avtomobillərin sayı ümumi nəqliyyatın 4,7%-ni təşkil etmiş. Təkcə 2025-ci ilin ötən dövründə ilkin qeydiyyata alınan ümumi nəqliyyat vasitələrinin 40%-ni hibrid və elektrik mühərrikli nəqliyyat vasitələri təşkil etmişdir. 2023-cü illə müqayisədə dövlət qeydiyyatına alınan elektrik və hibrid mühərrikli nəqliyyat vasitələrinin sayı 2 dəfə artmışdır. Respublika üzrə 291 məntəqədə 608 ədəd elektrik doldurma cihazı quraşdırılmışdır. Ötən il paytaxtda 166 elektrik avtobus və 55 ədəd ekoloji təmiz CNG avtobus istismara verilib. Yerüstü Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədri Anar Rızayev çıxışı zamanı bildirdi ki, bu il özəl daşıyıcılar tərəfindən təxminən 400-ə yaxın ekoloji təmiz avtobusun alınaraq istismara buraxılması nəzərdə tutulur. 484 məntəqədə mikromobillik parklanma yerləri təşkil edilib, 78 məntəqədə velosipedlərin parklanması üçün dəmir konstruksiyalar quraşdırılıb. Həmçinin icarəyə verilən mikromobillik vasitələrinin sayı təxminən 4760 ədəd təşkil edir ki, bunların 77%-ni skuter, 23%-ni isə velosiped təşkil edir. Azərbaycanda yaşıl nəqliyyat təkcə ekoloji məsələ deyil, həm də yeni iqtisadi modelin formalaşması deməkdir. Kiçik və orta biznesin inkişafı agentliyinin sədri Orxan Məmmədovun sözlərinə görə elektriklə işləyən nəqliyyat vasitələrinin avtomobil, skuter, velosiped və digər növlərin yayılması kiçik və orta biznes subyektləri üçün yeni fəaliyyət sahələri yaradır. Bu sahədə texniki xidmət mərkəzləri, enerji doldurma məntəqələri, velosiped icarəsi və servis xidmətləri, logistik platformalar və proqram təminatı sahəsində fəaliyyət göstərmək mümkündür. Yaşıl Qarabağ layihəsi çərçivəsində biz Zəngilan rayonunun Ağalı kəndində elektrik skuterlərinin istifadəyə verilməsində köməklik göstərmişik. Eyni zamanda bu layihə məşğulluğa öz müsbət təsirini göstərmişdir və qarşıdakı dövrdə bu layihə bütün Qarabağda, xüsusilə ilk növbədə Xankəndidən başlayacaq və davam edəcəkdir. Yaşıl iqtisadiyyata keçidə töhfə verən sahibkarlıq təşəbbüslərinə dəstək olaraq indiyədək 27 layihəyə 450 minədək qrant ayrılmışdır. KOBİA sədri hesab edir ki, yaşıl nəqliyyat infrastrukturunun genişləndirilməsi prosesində KOBların maraqları da nəzərə alınmalıdır. Yaşıl nəqliyyat yolları layihələndirilərkən həmin ərazilərdə yerləşən KOBların fəaliyyətinə təsirinin qiymətləndirilməsi aparılmalıdır. Logistika və təchizat xidmətləri üçün alternativ dayanacaqlar və yükləmə zolaqları təşkil olunmalı, elektrik şarj məntəqələri müştəri axınına dəstək ola biləcək mərkəzi nöqtələrdə qurulmalıdır. Eyni zamanda yerli istehsalçılar üçün yaşıl texnologiyalar sahəsində innovativ təşəbbüslər dəstəklənməlidir. Məhəmməd Hacızadə, Amil Əliyev, ATV Xəbər.